Emin bəy, Azərbaycanda prezident seçkiləri başa çatdı. Siz post seçki dönəmində Azərbaycan-ABŞ münasibətlərinin konturlarını necə görürsünüz? Hazırki durum, mən deyərdim ki, son 15 ildə Azərbaycanın müstəqilliyi əldə etdiyi dövrdən sonra ən ağır durumdur. Yəni ölkələr arası sanki qarşılıqlı anlaşma yoxdur. Bir tərəfdən ABŞ-Azərbaycan münasibətlərinin görünməyən tərəfi var. Bu əsasən yenə də hərbi sahədə, terrora qarşı əməkdaşlıq sahəsində müəyyən belə deyək, fəallıqlar iki tərəfli işlər görülür, amma insan haqları, qanunvari və demokratik dəyərlərin inkişafı baxımından ciddi kriz gedir. Hətta mən deyərdim ki, Azərbaycan tərəfindən ABŞ-a qarşı xüsusi soyuqluq və açıq-aşkar biruzə verilən, mən deyərdim ki, dost olmayan bir yanaşma, dost olmayan bir mövqe ortalıqdadır. Bəzən bu açıq, mən deyərdim ki, soyuq müharibə dövründəki olan belə deyək ki, durumu xatırladan bir mənzərəni bizə xatırladır ki, ABŞ Azərbaycanın düşmənidir, ABŞ Azərbaycanın yaxşılığını istəməyəndir. Sanki bütün problemlərin başında bugün ABŞ-ın Azərbaycanın gözü götürmədiyidir. Emin bəy, Azərbaycan rəsmiləri ABŞ rəsmilərinin ünvanlarına bir sıra ifadələr işlədiblər. Sizcə bunlar təsadüfi hallardır, yoxsa bunun arxasında hansısa bir məqsəd yönlü siyasət dayanır? Bugün son belə deyək, negativ yanaşmalar onu göstərir ki, məsəl üçün bəzən etik normalardan kənar çıxan ifadələr işlədilir. Bu onun göstəricisidir ki, kimlərsə belə başa düşürlər ki, Azərbaycanda pseudo-patriotik belə deyək, ruhdan istifadə edərək öz çirkli maraqlarını, hakimiyyətə qalmaq belə deyək də, ömrünün uzadılması məqsədi ilə kimləri isə təhqir etmək, yəni təkcə ABŞ-ı yox, bu gün istər Avropa Birliyinin nümayəndələrini də açıq-aşkar təhqir də edirlər, dəyərlərin Azərbaycan mentalitetə uyğun olmadığını iddia edənlər var və ümumiyyətlə deyirlər ki, siz kimsiniz ki, bizi nəyəsə öyrədəsiniz? Burada qarşılıqlı suallar çıxır ki, Azərbaycan 2001-ci ildə öz könüllü olaraq Avropa Şurasına daxil olub. Azərbaycan öz könüllüyünə ATƏT-ə üzv olubdur və istər-istəməz insan haqları sahəsində, islahatlar, demokratik islahatlar sahəsində ciddi öhdəliklər götürüb. Könüllü şəkildə, yəni heç kəs bizim ölkəni xahiş eləməyib ki, gəlin qoşulun. Belə burada bu cür bu sözü deyən adamlara sual vermək, bəs 20 il qabaq, 15 il qabaq, 10 il qabaq siz özünüz xahiş edirdiniz ki, həmin qurumlar bu gün təhqir elədiyiniz, bu gün belə deyək də, o sadə vətəndaşa göstərmək istədiniz ki, siz onlardan daha ağıllısınız, siz onlardan daha nüfuzlusunuz, daha biliklisiniz. Bunu göstərmək naminə sanki, kimlərsə de, bu çox asan bir yanaşmadır. Və mən deyərdim ki, uçuruma aparan artıq belə deyək ki, gücsüzlüyün bir nümayişidir. Sizcə Rusiyanın Krımdakı hərbi müdaxiləsi postsovet düzəninə necə təsir göstərə bilər? Konkret olaraq Azərbaycanın xarici siyasət istiqamətinə necə təsir göstərə bilər? Krımda baş verənlər, Ukraynada son siyasi dəyişikliklər bütün postsovet məkanında, xüsusilə də Azərbaycanda öz təsirini yaxın bir zamanda göstərəcəkdir. Bir tərəfdən üzücüdür ki, həqiqətən də Krım kimi ərazi, Ukraynanın ərazi bütövlüyünə xələl gətirir, oradan çıxır. Amma uzun müddətli perspektivdə mən deyərdim ki, bu qərb dünyasına artıq belə deyək ki, oyanmaq üçün bir şans verir. Son 10 ildə, 15 ildə biz belə deyək ki, avtoritar rejimlərlə oyun baş sığallamaq praktikasını açıq-aşkar görürdük ki, istər ABŞ administrasiyası, istərsə Avropa Birliyi çox yüksək səviyyədə Rusiya kimi avtoritar rejimlərinə, keçmiş postsovet ölkələrinə, o cümlədən Azərbaycan kimi avtoritar rejimlərlə
nəyinsə müqabilində belə deyək, müəyyən prinsiplərdə, qanunali, demokratiyaya dəstək, insan haqlarına sadiqlik, bəzən gözlər yumurdular. Və situasiyanın bu şəraitə gəlib çıxması onu göstərdi ki, onlar yanılırlar. Artıq bəzi siyasətçilər açıq-aşkar, istər ABŞ-da, bugün biz görürük, istərsə Qərbi Avropada, açıq deyilər ki, Krımdakı durum bugün Qərb demokratiyanın bu cür krizislərə hazır olmadığını göstərdi. Belə deyək də, bu, əgər onlar vaxtında ölçülər götürsəydilər, vaxtında həmin oliqarxlara, məmurlara qanunsuz varlanmağa imkan verməsəydilər, vaxtında onlara əllərinə həddindən artıq qanunsuz olaraq, belə deyək, varlanma, öz ölkələrin milli resurslarını, öz maraqlarının naminə istifadə etməyə imkan verməsəydilər, yəni bugün bunlar olmasaydı, bəlkə də Krımdakı durum olmayacaq. Amma dünyanın bugünə gəlib çıxmasında artıq Qərb bunu başa düşüb və mən hesab edirəm ki, bu səhvi demokratik Qərb cəmiyyəti artıq dəyişməyə başlayacaq. İstər indiki hakimiyyətdə olan siyasətçilərlə, istərsə də növbəti yaxın seçki zamanlarda gələcək rəhbərlərlə artıq dünyada insan haqlarına və demokratiya və belə deyək də, demokratik Avropanın belə deyək, vahidliyini qorub saxlanılmasına və stabil qalmasına yönələn addımlar güclənəcək. Emin bəy, bu günlərdə Real Hərəkatının lideri İlqar Məmmədov və Müsavat Partiyasının başqanının müavini Tofiq Yaqublu uzun müddətli həbs cəzasına məhkum edildilər. Bundan əlavə, indiyədək bir sıra hadisələr də baş verib ki, bu Azərbaycan hökumətinin demokratik dəyərlərə münasibəti haqqında heç də yaxşı göstərici hesab oluna bilməz. Siz Azərbaycanda bundan sonra inkişaf edəcək hadisələri hansı istiqamətdə görürsünüz? Düşünürəm ki, son siyasi qərarlar xüsusilə İlqar Məmmədovun, Tofiq Yaqublunun, ötən həftə isə Apellyasiya Məhkəməsinin, Anar Məmmədlinin həbs qəti imkan tədbirinin daha uzun müddətə uzadılması heç bir əsas olmadan onu göstərir ki, hakimiyyət hətta Avropa Şurası Nazirlər Komitəsində sədrlikdən öncə heç nə dəyişmək istəmir. Mən düşünürəm ki, bu yaxınlarda əf fərmanı verilə biləcək və bir neçə şəxs azadlığa çıxacaq. Bir tərəfdən bu bir neçə şəxsin, ədalətsiz həbsdə olan şəxsin azadlığa qovuşması həqiqətən yaxşı bir hal olsa da, köklü şəkildə heç nə dəyişməyəcək. Bizdə onlarla daha çox yeni siyasi məhbuslar əmələ gəlir. Bizdə insan haqlarına qarşı belə deyək, dözümsüzlük günü-gündən artır. Korrupsiya la mübarizə faktiki olaraq yetmir. Vətəndaşların mülkiyyət toxunulmazlığı yenə də faktiki olaraq göz qabağında ki, Sovetski küçəsidir, digər ərazilərdəki mülkiyyət hüquqları qorunmur. Və burada çıxış yolu həqiqətən də çətin bir yoldan və uzun yoldan keçir. İlk növbədə bugün seçkilərdən sonra müxalifət daxilində müəyyən belə deyək də, fikir ayrılığı yarandı ki, müxalifətin vahidliyi təəssüflər olsun ki, qorunmadı. Bunu Qərbdə də bir mənalı olaraq anlaya bilmirlər. Yəni, belə deyək də, heç nəyi bölməyə olmayan yerdə nəyə görə müxalifət ən az bu dəfə heç olmasa seçki ətrafında birləşiblər, amma sonradan bu birliyi saxlaya bilməyiblər. Yəni, bu tipli, belə deyək də, suallar beynəlxalq ictimaiyyətdə olanda həqiqətən də Azərbaycan cəmiyyətində də oxşar suallar var ki, bugün müxalifət vahid bütün şəxsi maraqları qoyub qırağa, ümumi iş uğrunda vətəndaşlarla sıx işləməlidir. Biz vətəndaş cəmiyyəti olaraq nə etməliyik? Bizim də bugün imkanlarımız günü-gündən tükənir və biz də yerimizdə dayanmamalıyıq. Biz əlaqələrimizi gücləndirməliyik, beynəlxalq qurumlarda olacaq sədrikləri, beynəlxalq qurumlarda əhəmiyyətli olan Azərbaycanda keçirəcək tədbirləri istifadə edərək beynəlxalq vəkillik kampaniyaları
daha da gücləndirməliyik. Ümumilikdə vətəndaşlarımız, hesab edirəm ki, hər bir cəmiyyət geçsiz gəlib buna çıxacaq ki, vətəndaş özü öz hüququnu geçsiz tələb edəcək. Bugün proseslər baş, hamının başı qarışıb, belə deyək, xırda öz problemlərinə, ölkədə hələ də enerji, belə deyək də, o payından hərə bir xırda pay düşür. Amma günlərin bir günü növbəti bir ildə, iki ildə, indi mən əminəm ki, qərbin enerji bazarında qiymətləri, belə deyək də, sarsıdılma imkanları kifayət qədər çoxdur və Rusiyanı zəiflətmək üçün bu enerji qiymətlərini aşağı salacaqlarsa, biz görəcəyik ki, Azərbaycana bu daha çox böyük mənfi təsirini göstərir. Yəni, sadə əhali əziyyət çəkəcək və burada hökumət belə deyək ki, təbii problemlərlə üzləşəcək. Yəni, müxalifət də olmayan yerdə, vətəndaş cəmiyyəti zəif olan bir yerdə kütlələr özləri, belə deyək ki, o ən böyük təhlükələr o zaman olur ki, ac adamlar küçələrə toplaşır, o marş, marş pustıq kastrül deyirlər, o belə bir termin vardır ki, boş qazanlar marşından qorxulu bir şey ola bilməz. Biz qorxuruq ki, Azərbaycanda illər keçəcək, bununla bir gec-tez rastlaşacaq. Və indən düşmək lazımdır ki, bu cür hallar ən azından Azərbaycanda baş verməsin və Azərbaycanın bizə hesab edir ki, insani potensialı imkan verir ki, hökumətin də siyasi iradəsi olarsa, müəyyən islahatlar qısa zamanda aparmaq ki, Azərbaycanda qonşu ölkələrdə baş verən neqativ hallar bizdə təkrarlanmasın. Onsuz da Azərbaycanda bir dəfə artıq biz bunu yaşamışıq 93-cü illərdə Qarabağ kimi ərazi işğal altında da hələ bugünə kimi və mən bugün düşünürəm ki, Rusiya kimi ölkə bizim qonşumuz da olsa bizə ciddi problemlər yaradacaqdır və buna biz təkcə hökumət, müxalifət, bütün vətəndaş cəmiyyəti olaraq da hazır olmalıyıq ki, ölkəmiz, belə deyək də, uğursuz bir avantüraya girişməsin.